Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Deputat Eldəniz Səlimov Yeni Azərbaycan Partiyasının sıralarından xaric edilib. Bu barədə partiyanın Xaçmaz rayon təşkilatından məlumat verilib. Bildirilib ki, Yeni Azərbaycan Partiyası Xaçmaz rayon təşkilatının idarə heyətinin 2 avqust tarixli qərarına əsasən partiyanın nüfuzuna xələl gətirən hərəkətləri ilə əlaqədar Eldəniz Adiloğlu Səlimov partiya üzvlüyündən xaric edilib. Qeyd edək ki, iyul ayının 29-u gecə saat 1 radələrində Xaçmaz şəhərində yerləşən Starry Dvor restoranında Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Səlimovun polis əməkdaşına xidməti vəzifəsinin icrası ilə əlaqədar zor tətbiq etməsi barədə Daxili İşlər Nazirliyindən daxil olmuş material Baş Prokurorluqda araşdırılıb. Toplanmış material üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 309.2 vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə tapşırılıb. Hazırda iş üzrə intensiv istintaq hərəkətləri aparılır. Bugün Milli Məclisin İntizam Komissiyası Baş Prokuror Kamran Əliyevin Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verməsi haqqında təqdimatına rəy verib və məsələ Milli Məclisin sabah keçiriləcəyi plenar iclasına tövsiyə edilib. Sərhəddə təxribatlar, atışma hazırki mərhələdə Ermənistan hökumətinin qarşıya qoyduğu məqsədlərə çatmaq üçün vasitədir. Bunu Ermənistan-Azərbaycan sərhəddinin Naxçıvan istiqamətində gərginliyi şərh edən Rusiyalı hərbi ekspert Igor Karatchenko bildirib. Ekspertin fikrincə, Ermənistan sərhədlərin delimitasiyası və demarkasiyası, nəqliyyat yollarının açılması məsələsini həll etmək, Azərbaycanın Rusiya sülh məramları yerləşdirilən Qarabağ bölgəsindən qanunsuz silahlı birləşmələrini çıxartmaq istəmir. Əksinə, onlar bu məsələlərə Avropa İttifaqını, o cümlədən Ermənistana hərbi qüvvə göndərməyə belə hazır olduğunu bildirən Fransanı da cəlb etməyə çalışırlar, deyə ekspert vurguluyub. Rusiyalı ekspertin qənaətincə, əsas problem Ermənistanın 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatda üzərinə götürdüyü öhdəlikləri, ha belə Azərbaycan, Ermənistan, Rusiya liderlərinin yanvar ayında Moskva görüşündə əldə edilən razılaşmanın şərtlərini yerinə yetirmək istəməməsidir. O hesab edir ki, 10 illərlə yeritdiyi destruktiv siyasətini davam etdirən Ermənistan müharibədə məğlub olduqdan, ordusu darmadağın olduqdan sonra belə mövcud gərginliyi qəbul etmək istəmir. Amma Azərbaycan prezidenti İlham Əliyevin də dediyi kimi Qarabağ münaqişəsi artıq mövcud deyil. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edib. Ermənistan isə bunu qəbul etmək istəmir. Sülh sazişini imzalamaqdan boyun qaçırır və hərbi təxribatlarla məşğuldur deyə Igor Karatchenko əlavə edib. Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verilməməsi məqsədi ilə Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin müvafiq yanğın xilas etmə qüvvələrinin növbəti qrupu Qardaş Türkiyədə yanğınların baş verdiyi ərazilərə doğru istiqamət edir. Quru yolla qardaş ölkəyə gedən Azərbaycan Fövqəladə Hallar Nazirliyi əməkdaşları hazırda Ordu şəhərinə daxil olub. Burada nazirliyi əməkdaşlarını rəsmi şəxslərlə yanaşı yerli sakinlər qarşılayıb. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verilməməsi məqsədi ilə Fövqəladə Hallar Nazirliyinin müvafiq yanğın söndürmə qüvvələrinin 100 nəfər əməkdaşından ibarət ilk qrup iyulun 30-unda Türkiyə Respublikasına yola düşüb. İyulun 31-də isə Türkiyəyə daha bir qrup yola düşüb. Bu, yanğın xilas etmə qrupuna 1 ədəd helikopter, 54 ədəd yanğın söndürmə və xüsusi təyinatlı xilas etmə texnikaları, 252 nəfər yanğın söndürən və xilas edici daxildir. Polis 40 kilogramdan artıq heroin və metamfetamini dövriyyədən çıxarıb. Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən küllü miqdarda narkotik vasitə və psixotrop maddələrin qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilərək realizə olunmasının qarşısı alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Baş İdarənin Cənub bölgəsində regional şöbənin əməkdaşlarının Yardımlı rayonunda həyata keçirdikləri əməliyyat nəticəsində rayonun Avaş kənd sakini Rahil İmanov
narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilindiyi üçün saxlanılıb. Araşdırma zamanı onun qaçaqmalçılıq yolu ilə ölkə ərazisinə gətirilən küllü miqdarda heroini Şirvan şəhərində anbar kimi istifadə etdiyi evdə gizlətdiyi müəyyən edilib. Polislər tərəfindən həmin mənzilə baxış zamanı ümumi çəkisi 20 kilogram 675 gram olan heroin, elektron tərəzi, narkotik vasitələrin satışından əldə olunan pul vəsaitləri və bir ədəd mobil telefon aşkar edilib. Rahil İmanov ifadəsində qeyd edib ki, aşkarlanan küllü miqdarda heroinin Şirvan şəhəri və ətraf rayonlarda satışını həyata keçirməliymiş. O, narkotik vasitələrin satışından əldə olunan pul vəsaitini isə heroini aldığı xarici ölkə vətəndaşına onlayn yolla göndərməliymiş. Baş idarə əməkdaşlarının Sabunçu rayonunda həyata keçirdikləri əməliyyat zamanı isə paytaxt sakini Təhmin Rızaxanov saxlanılıb. Onun üzərindən 44 gram heroin, yaşadığı evdən isə 1 gram tiryək, 4 kilogram 930 gram heroin, 3 kilogram marihuana və 50 ədəd yaş çəkisi. 7 kilogram 105 gram olan çətənək yolu aşkar edilib. Saxlanılan şəxs narkotik vasitələri satmaq məqsədi ilə əldə etdiyini bildirib. Baş idarənin Cənub bölgəsində regional şöbənin əməkdaşlarının Lerik rayonunda həyata keçirdikləri əməliyyat zamanı isə əvvəllər məhkum olunmuş rayon sakini psixotrop maddələrin satışında şübhəli bilinən Qədir İmanov saxlanılıb. Onun üzərinə baxış zamanı 5 grama yaxın psixotrop maddə olan metamfetamin və 1 ədəd elektron tərəzi aşkar edilib. Baş idarə əməkdaşları tərəfindən Lənkəran şəhər sakini əvvəllər məhkum olunmuş Eduard Rəfiyevdə saxlanılaraq istintaqa təqdim edilib. Onun üzərinə baxış zamanı 1 kilogram 315 gram heroin, 257 gram metamfetamin, 20 ədəd psixotrop tərkibli metadon həbi və 2 ədəd elektron tərəzi aşkar edilib. Sonuncu əməliyyatlar zamanı baş idarənin əməkdaşları tərəfindən ümumilikdə 40 kilogramdan artıq narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslərin hər biri tutularaq istintaqa cəlb olunub. Zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Azərbaycanın Rusiya sülh məramlılarının nəzarəti altında olan hissəsindəki Ermənistan ordusunun hərbçisi Pargev Markaryanın üstündəki qumbara ilə özünü partladaraq öldürdüyü ehtimal olunur. Bu barədə Ermənistan İstintaq Komitəsinin mətbuat xidməti məlumat yayıb. Bildirilir ki, onun meyidi dislokasiya yerindən 1,5 km aralıda sağ biləyi qopmuş, döş və qarın boşluğu yaralanmış halda tapılıb. İstintaqın versiyasına görə o, bütün xəsarətləri qumbaranın partlaması nəticəsində alıb. Qeyd edək ki, 1998-ci ildə anadan olmuş Pargev Markaryanın meyidi qulluq etdiyi hərbi hissədən 2,5 km aralıda tapılıb. Yardımlı rayonunun Honuba kəndi yaxınlığında meşə zolağında yanğın başlayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzinə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri, Xüsusi Riskli Xilasetmə Xidmətinin və Cənub Regional Mərkəzinin şəxsi heyəti, həmçinin Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Meşə Təsərrüfatı Mərkəzinin əməkdaşları və yerli sakinlər yanğın söndürmə işlərinə cəlb olunub. Hal-hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirəsalınmaz tədbirlər davam etdirilir. İlkin məlumata əsasən, təxminən 15 hektar sahədə xəzəl, kol-kos, qurumuş ağac kötükləri və qismən ağaclar yanır. Bildirilib ki, ərazi mürəkkəb relyefli dağlıq ərazidə yerləşir. Ətraflı məlumat veriləcək. Azərbaycan Banklar Assosiasiyası İctimai Birliyinin rəyasət heyətinin geniş tərkibdə növbədən kənar iclası keçirilib. Məlumata görə iclasda Türkiyənin müxtəlif bölgələrində baş vermiş güclü meşə yanğınlarının, onun törətdiyi fəsadların assosiasiya üzvlərinin sonsuz kədərləndirdiyi bildirilib. Ölkəmizin bank icmasının bu fəsadların aradan qaldırılmasına dəstək olmağa hazır olduğu qeyd olunub. Bank icması ABA ilə sıx əməkdaşlıq edən Türkiyə Banklar Birliyinin Türkiyənin yanğından zərər görmüş meşə fondunun bərpası və yanğının fəsadlarının aradan qaldırılmasına yönəlmiş təşəbbüslərdən birinə qoşularaq, ölkəmizdə çalışan hər bir bank əməkdaşının 5 ədəd ağac tinginin verməsinə dair yekdilliyi ilə qərar qəbul edib. Xatırladaq ki, Azərbaycanda təxminən 19 min bank işçisi var. Bu da o deməkdir ki, bankerlər Türkiyəyə 95 min ağac tingi göndərəcək.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, avqustun 3-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 22-25, gündüz 33-38 dərəcə isti, Bakıda gecə 23-25, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 65-75, gündüz 25-30% olacaq. Abşeron çimərliklərində şimal küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 25-26, cənub çimərliklərində isə 26-27 dərəcə olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 34-39 dərəcə isti, dağlarda gecə 14-18, gündüz 22-27 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da metro əsas insanlar üçün əsasən əlverişlidir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.